Mən Məmməd Rövşən Rafiqoğlu. Bakı şəhər qeydiyyatındayım, ancaq yaşayıram ailəmlə birgə Ağcabədi rayonunda. Ailəliyəm 7 nəfərdən ibarət ailə üzvüm var. Mən deməli 2016-cı il noyabr ayından Ağcabədi rayonu Azərişik elektrik şəbəkəsində nəzarətçi mühəndis vəzifəsində işləyirəm. Məni 2018-ci ilin bu ayında, iyul ayının 18-ində özüm də bilmədən götürüb əmək müqaviləmə xitam verib. Heç bir səbəb göstərilmədən, heç bir nöqsanım olmadan, heç bir töhmətlər, şiddətli töhmətlər, kollega rəzasına baxılmaqla, hər hansısa bir vəzifəmdə verdiyim nöqsan, qüsur göstərilmədən məni götürüb mənə də əvvəlcədən xəbərdarlıq edilmədən əmək müqaviləmə xitam veriblər. Səbəb kimi göstərirlər ki, əmək müqaviləsini bitmişdir. Ancaq mənim əmək haqqı kitabçamda burada göstərilir. Məni 2016-cı il noyabr ayının 13-də bir aylıq müddətinə götürüb əmək haqqı kitabçamda buyurumda bir daha göstərə bilərəm. Yazıblar ki, bir aylıq müddətinə sınaq müddəti götürülsün. Ondan sonra heç bir müqavilə bura yazılmayıbdır. Mən kitabçama heç bir müqavilə yazılmayıbdır ki, mən 3 aylıq və yaxud 5 aylıq, bir illik hər hansı bir müqavilə ilə işləyirəm. Birbaşa götürüblər 2018-ci ildə, ilvay 18-ci ildə qıtan verildi. Mən verdim məhkəməyə işlərimi, narazılığımı bildirdim. Birinci məhkəməmiz oldu Nəsim Rayon Məhkəməsində, Pərviz Hüseynovada. O, bunların sözündür, yəni Azərişkin sözündür. İkinci məhkəməmiz oldu, apellyasiya məhkəməsində verdiyim Xumar Mərdanova idi. Mənim hakimim vəkil tutmuşdum özümə. O da mən belə deyək, rüşvət vermədiyim üçün, pul vermədiyim üçün götürdülər bir daha, yenə də Azərişkin sözündürlər. Ancaq mənlə bərabər mənim həmkar yoldaşlarım var idi, apellyasiya məhkəməsinin udanlar oldu. Ondan sonra dünənki gündə, İl ayın 11-də mənim ali məhkəməm oldu. Ali məhkəməyə kasetçə şikayət elədim. Vəkimlə bir yerdə yenə mənim dinlədilər, qulaq asdılar. Azərişik tərəfdən gələn vəkil də dinlədilər. Və müqayisə üçün mənim obusi həmkarlarımın apellyasiya udmaq müqayisə üçün onu göstərdilər. Orada hakim bir sual verdi ki, bəs mənə sual verimiz, bala işsizsən, dedim, yox. İşsizəm, bir il müddətində heç bir iş görməmişəm, həm də səhətim əl vermir. Səhətim də belədir ki, mən əsəbdən diabet xəstəliyindən tutulmuşum. İndi malıca gedir, yəni bu hamısı əsəbdən doğan nöqsanlardır. Belə ki, qarşı tərəfə sual verdi ki, bəs siz yaxşı, belə bir aylıq, iki aylıq, üç aylıq müqavilə olar, bu adam iki ildən artıq da işləyir. Dedi, bu bizim ümumi cəmiyyətimizdə qəbul olunmuş bir prosedurdur. İşə götürənlə işə girən arasında belə prosedurdur. Yəni, bütün idarə təşkilatlarda bu cəmiyyətdə belə qəbul olunur. Hakim isə dedi, aydın dedi, 30-dur. Nəhayət biz cavabı gözlədik, qalxdıq hamımız ayağa. Çox təəssüflə qeyd etmək istəyirəm ki, növbəti bu məhkəmədəmizdə də Azərişkin sözü deyilir. Ümumiyyətlə, alverdi, ticarətə, belə işdən anlayışım yoxdur. Savadlı bir insanam, həmişə dövlətçiliyə, vətənə, milliyyətçiliyə qulluq eləyən insan olmuşam. Ailəm hamısı ziyalı ailədir, evlatlarım, şükür Allah, tərbiyəli evlatlardır. Qarşımızda məqsədimiz o idi ki, yaşayaq cəmiyyətdə vətəndaşlar kimi sıravi bir, faydalı bir vətəndaş olaq. İndi mən inamım ölüb artıq. Prezident dəfələrlə prezidentimiz dedi ki, məhkəmə islahatı belə, məhkəmə islahatı belə. Təəssüf ki, məhkəmədə heç bir islahat yoxdur. Çox azınazlı bir haldır. İnsanı məcbur eləyirlər ki, mən şəxsən özümdən götürüm, bir belə sələmin kreditin içində batırım, mən neyniyim, gedim bankımı yarım, cinayətimi nələr atım, məcburam. Yəni, mən sabah tutaq ki, gedib, nə bilim, bir maşın qaçırsam, məni kimsə mühakimə eləməsin. Mən gəlib gündə qapımı dağıdırlar ki, qardaş, borcunu ver. Bank bir tərəfdən, sələmçilər bir tərəfdən. Bunların hamısı mənim işsizliyimdən doğan problemdir. Ara baxır bu ədalətsiz, belə bu qurum, bu nəyə bu əsaslanır.
Niyə mən, nəyə görə bax, məni bu işə qərar eləyirsən? Şəkər xəstəliyi tapdım, bərdaş tapdım. İndi nə edim bəs, yaxşı, gedim oğurluq edeyim. Ticarət əlimdən gəlmir ki, gedim bazarda kartoşka soğan satım. Axı, mən gedib zülümlə universitet oxumuşam. Mən gedib alver edilməyə belə bazarda. Sizin işdən çıxmağınızda səbəb kimi nə göstərdilər? Səbəb kimi bunu göstərdilər ki, bizə gətirdilər, müdür qoydular. Fariz İsmailov adlı şəxs, bu Laçın rayonundandır. Başladı, biz de bildiğiniz gibi Azərbaycan rayonunda Laçın rayonu məskunlaşıbdı, qaçqınlar. Orada bunların obaları var. Elmə başı başı olmaz, hamımız insanlar, hamımız bu ölkənin vətəndaşı. Ancaq burada belə bir şey yaranır ki, milliyyətçilik, ayrı seçkilik ruhunda belə bir şey yaranır. Yəni, gətirib bu dəqiqədə gelib baxıb, yoxlayıb, öyrənə bilərsiniz. Mən ola bilər ki, bəlkə də mən yalan danışıram ola işimin xatirinə. Amma mənə inanmayın, özünüz gedin, axtarın, araşdırın, gətirib qeyri türkləri, yəni konkretini desək, yerli cəmaatı çıxardıb gətirib Laçınları basırlar ora. Laçınları yerləşdirirlər. İşte yerlilər də var, amma çox hissəsini gətirib başqalarını gətirib qoyur. Niyə Azərbaycanda kişi mi yoxdur, yoxsa Azərbaycanda savadlı adam mı yoxdur? Sən gəlib mənim, bax, harada görünüb ki, sən gəlib kimisə torpağında oturur, evində oturur. Onda belə çıxır ki, o ermənilər gəlib Qarabağ işgalində dinib danışa bilmir. İndi bizim də gəlib belə bu yerimizdə, yurdumuzda niyə bizə qarşı belə bir haqsızlıq, ədalətsizlik eləyirsiniz? Retsinin müdürünə müraciət eləmişəm ki, qardaş, belə bir şey olmaz, gətir səbəb göstərdim, mən yaxşı nöqsanlı işçisi olmuşamsa, mən razı. Gətirərdim bunu barizəyindən, heç olmasa töhmətlər verərdim, şiddətli töhmət, kollega icrasına çıxarlardım, ondan sonra, bəli, mənə işdən azad eləyərdim. Və ən azından bir xəbərdarı verməlisiniz ki, mən, qardaş, gel, özünə bir iş tap. Yaxşı, mən durub-durub ki, şad qurdam, səhər çıxıram, axşam gəlirəm ki, sən işdən azad olmuşsun, niyə ay başlayayım, səbəb nədir? İndi artıq Ali Məhkəmənin də qərarı var. Bəli, Ali Məhkəmədən bundan sonra nə etmək istəyirsiniz? İndi mən o Ali Məhkəmədən sonra deyirlər bu plenum nəsə bunların bu məhkəmələr sistemi var, belə bir şey var. Ora müraciət eləmək istəyirəm. Eyni xətlə Azərbaycan Respublikasının prezidentə və vitse prezidentinə həmkarlar təşkilatına müraciət edirəm. Və bu video çəkilişi baxıb görəcəksiniz hamınız. İnsanlığınızı, vicdanınızı satmayın, ay məhkəmə işçiləri. Ölkənin nüfuzuna xərar gətirirsiniz. Niyə? Mən vətəndaşım. Mən nə edəməliyəm? Hara qaçım gedim? Mən Azərbaycandan axı gedə bilmərəm. Bura mənim yurdumdur. Burada mənim doğmalarım bu torpaqda yatır. Axı bu mənim vətənimdir. Mən buranı qoyub gedə bilmərəm. Mən evlad böyüdürəm. Mən evlad böyüdürəm ki, vətənimə xeyri faydası dəsin. Yaxşı, indi mən çıxım gedim, küsüm gedim mən. Gedim qaçım xaricdə sığınacaq istəyim. Dolana bilmirəm. Onun üstündə gedişət ona aparır. Valla indi bax mən biraz istəyirəm. Əgər bu işə mən baxmasanız, mən açıq deyirəm sizə. Olan malım mülkümü satıb, mən başqa ölkələrdə sığınacaq istəyəcəm. Çünki mənim başqa yolum yoxdur. Başqa, yəni məni buna gətirib çıxartmısınız. Mən nə edeyim axı? Bax, çıxın bir nəfər gəlsin, mənə desin ki, qardaş, sən get bunu elə. Baxım ki, doğrudur da mənim bəlkə də savadım çatmır, mənə bir istiqamət verən olsun. Amma belə deyil, axı siz yüzlərlə mənim kimi vətəndaş var.